İmam Hüseyn kimdir? İmam Hüseyn 124 min peyğəmbərin irs qoyduğu ilahi, mənəvi, insani dəyərlərin varisi. 124 min peyğəmbərin irs qoyduğu ilahi, mənəvi, insani dəyərlərin varisi. Hamısı gəlib yığışıb İmam Hüseynin qəlbində, vücudunda. Şurada 124 min peyğəmbərin xəttini qorumaq idi. Nə ki, sonuncu peyğəmbər? Adəmdən Xatəmə. Çünki din aradan gedir, tamamən yox olurdu. Əgər İmam Hüseynin aşurası, kərbəlası olmasaydı, nə mən minbərdə oturmuşdum, nə sən mən dinləyirdin, bunu bil. 124 min peyğəmbərin zəhməti hədər idi. Öz sözün deyim, öz sözün deməmişdən qabaq, gəllə bunu deyim ki, mən axı bir söz dedim, peyğəmbərlərin varisidir. Əssəlamu aleykə, ya varisət Tövrat vəl İncil və Zəbur. Ey Tövratın, ey İncilin, ey Zəburun varisi. Salam olsun sənə. Əssəlamu aleykə, ya İmam əl-Mu'minin. Ey İmam, salam olsun sənə. Və varisə ilmin nəbiyyin. Ey Peyğəmbərlərin varisi, salam olsun sənə. Mərvan gəldi, dedi ki, Mərvan, İmam Hüseynin düşmənlərindən, Əhl-i Beyt düşmənlərindən, Yezidə beyyət elə. Qayıtdı İmam Hüseyin, İnna lillah və inna aleyhi raciun. Biz Allahdan gəlmişik, Allaha qayıdacaq. Və ələl İslami səlam. İslamın fatihəsini oxuyun, iz qəd buliyyət əl-ümmə bir ra'i misli Yezid. İslamın fatihəsini oxuyun, əgər bu baş versə. Bu İmam Hüseynin sözüdür. Ya başqa söz deyirəm, İmam Hüseynin sözü. Ənə ədəukum ilə kitabillah və sünnəti rəsulillah. Mən sizi dəvət edirəm Allahın kitabına və Peyğəmbərin sünnəsinə. Fə inə sünnə qəd umitət və inəl bidə qəd uhiyyət. Peyğəmbər sünnəsi ölüb, bidət dirilib. Mən Kərbəlaya getməsəm, sünnə gedir aradan Peyğəmbərin sünnəsi. Yəni, 124 min Peyğəmbərin xəttini itirirlər. Vəziyyət budur. İmam Hüseyin əleyhissalam canını verib. Bu bir söz. Peyğəmbər, İmam Hüseyin kim oldu? İmam Hüseyin bu oldu. 124 min peyğəmbərin irs qoyduğu ilahi, mənəvi, insani dəyərlərin varisi. Bu bir cümlə, yadda saxla. İki, kimdir Hüseyin? Peyğəmbərlərin fəzilətlərinin varisi. Bütün peyğəmbərlərin fəzilətlərini gəl Hüseyinə tapqına. Bax, Peyğəmbərimiz kimdir? Allah deyir, daiyən ilallah bi iznih və siracən munira. Allaha dəvət eləyən idi. Daiyən ilallah, Quran dayəsi var. Həmən söz kim haqqınıdır? İmam Hüseyin haqqınıdır. İsa Peyğəmbər deyir, mən ənsari ilallah. Kim mənə bu yolda kömək eləyər? Həmən sözü, bax, bu həmən sözü İmam Hüseyin deyir. Bu sözü İsa Peyğəmbər deyir, mən ənsari. Kim kömək eləyər? İlallah. Həmən sözü İmam Hüseyin deyir, həl min nasirin yansurin, mənə kömək eləyən var. Peyğəmbərlərin fəzilətlərinin varisi. Ya Quran peyğəmbərlərdən danışır, baxın ayə. Peyğəmbərlər tərif edib, fəma vəhənu və mə dəufu və mə istəqanu və Allahu yuhibbu sabir. Dörd dənə xüsusiyyət deyirəm. Bir, onlar süslük eləmədilər, heç vaxt. Peyğəmbərlər süslük eləməyiblər. İki, və mə zəufu, bacarıqsız deyildilər. Bacarırdılar. İşi verirdin, yaradırdılar. Allah xoşu gəldi. Adam var, elə bir dənə adam peşman o işi tapışırsa. Dağıdacaq. Gecəyə okeana əli boş qayıtacaq, suz qayıtacaq. Adam var, səhərdən su gətirir, bu okeandan suz qayıdır. Yaxşı. Və mə istəkanu, heç vaxt xəyanət eləmədilər. Və Allahu yuhibbu sabirin, onlar səbirlidirlər. İmam Hüseyin ağa bunun bariz nümunəsidir. İmam Hüseyin ağanın yanında olanlar bunun bariz nümunəsidir. Tasua günü idi, Müslümin balalarını çağırdı, Müslümin qardaşlarını çağırdı, İbn-i Əqlin, Əqlin ailəsini daha doğrusu çağırdı, Müslüm şəhid olandan sonra. Dedi, hamınız daha gedə bilərsiniz, gedin. Müslüm hər şey elədi. Süz qutarın da, çıxın gedin. Görün, bunlarda bir süslüyü var. Dayandılar, baxdılar İmam Hüseynə, 8 nəfər, 9 nəfər yazıblar, baxın. Dayandılar İmam Hüseynə, baxdılar, dedilər, nəhya. Biz nəhya bi həyatik və nəmutu bi mutik. Sənlə yaşayarıq, sənlə ölərik.
Ən ətruq səyyidənə, ay səyyidimiz, ay mövlamız, ay ağamız, səni qoyaq çıxaq gidək. Biz sənlə yaşamaq istəyirik və səndən də ölmək istəyirik. Bəhanə yoxdur. Adam var, bəhanə axtarar qaçsın. İmam sanki onlar bir bəhanə deyir, gedmək siz gedin. Onlar deyir, yox, biz niyə geyirik? Ən ətruqu səyyidənə, biz səni tərk edək. Yox, mümkün deyil. Ya Zəkəriya, Zəkəriya Peyğəmbər. Allah onu tərifləyir. Kanu yusariuna fil xeyrat. Xeyr əməllərdə öndə idi, tələsirdi. İmam Hüseyn və İmam Hüseyn sahabələri bu cür nə idi? Yəstəqbiluna rimah bi sudurihim. İmam ki keçdi namaz qıldı ya. O namaz nə namazdır bilmirəm həqiqətən. Eşq namazı deyirlər. İmam Hüseyn ki o namaz qılırdı. Sahabələr dayanmışdı. Deyir, oxlar ki gəlirdi, yəstəqbiluna oxa tərəf qaçırdılar ki ox bunlara batsın. Orada biri var idi, Səid İbni Abdullah. İmam Hüseyin düz yanında o dayanmışdı, bilirsiniz? İmam Hüseyin yanında düz o dayanmışdı. Ox, neçə dənə ox batdı ona, mən məktəldən deyim sizə, 18 dənə ox batmışdı ona. Elə dayanmışdı amma. Elə dayanmışdı, yalvarırdı ki, bir dənə sanki Allah'a ki, İlahi, mənə güc ver, qudrət ver, dizlərim düşməsin yerə. Elə ki, İmam Hüseyin ağa dedi, Əssəlamu aleykum, rəhmətullah və bərəkatuhu, bu Səid yıxıldı yerə. Başı düşdü İmam Hüseynin dizlərinin üstünə. Bura deyərlər, aqibət bir xeyir. Adam başını qoyar İmam Hüseynin dizlərinin üstünə. Aqibət bir xeyir budur. Bir dəfə gözlərini açdı. İmam Hüseyn baxdı, gördü ki, baxır. Dedi, ağacan, dedi, bəli, əvvəfeytu vəfalıyam. İmam dedi, vəfeytə, vəfalısan, canını tapışır. Yədu'unənə rəğəbən və rəhəbən. Deyir, Zəkəriya, hey dua eləyirdi xofla, şövqlə, eşqlə, gözyaşı ilə. Və kənu lənə xaşin, xuzu ilə, xuşu ilə halında idi. İmam Hüseyn də o haldadır, sahabilər də o haldadır. Tasuaya baxın, bir gün ki icazə alınmışdı ya, o gecə gedin bir dənə görün nə ibadətlər eləyiblər, nə zikirlər eləyiblər, nə dualar eləyiblər ilahi və Rəbbim. Yaxşı? Bir nəfər deyir ki, İmam Hüseyin ki, karvanı gedirdi, xeymələrini gördüm, deyir, o da Məkkəyə gedirdi. Deyir, soruşdum, bu kimin karvanıdır o şəxs, deyir, adı da Səddi. Deyirlər ki, İmam Hüseyin karvanı. Deyir, İmam Hüseyin buradadır. Deyir, hə. Deyir, görə bilərəm onu. Deyir, hə. Sevinirdi adam, deyir, İmam buradadır, hə. Gəl bir də görə bilərəm, deyir, hə, keç gör. Deyir, gəldi, deyir, xeyməyə daxil oldu, xeymədə başqa sahabələr də vardı. Mən elə biləm, Həbibdir. Deyir, girdim içəri xeyməyə, o şəxsin özü deyir, gördüm, rəaytu şeyxan yəqraul Qur'an, Qur'an oxuyur. Dumuhu təsilu ilə xəddeyhi, gözünün yaşı bütün yanaqlarına süzülür. Qur'anı oxuya oxuya. Həbibdən danışırlar, günə bir gün Qur'an oxuyardı. Günə bir gün Qur'an oxuyardı. Həzrəti İmam Hüseyn peyğəmbərlərin fəzilətlərinin varisidir. Üçüncü söz, Həzrəti Hüseyn peyğəmbərlərin müsibətlərinin də varisidir. Müsibətlərin də varisidir. Peyğəmbərlərin başına gələn bəlaları gəlin Kərbəlada tapın. Görün, neyini bilər, tapın. Peyğəmbərlərin başına gələn bəlaları gəlin görsün Kərbəlada var. Bütün müsibətlər sanki tuşlanıb Kərbəlaya. Yəhyanın başına gələn bəla, İmam Hüseynin başına gələn bəla. Yəhya haqqında bunu deyirlər. Deyirlər, Şəbihu Yəhya İbni Zəkəriya. İmam Hüseyin oxşirdi Yəhyaya. Nə mənada? Neçə cəhətdən deyirdi? Neçə cəhətdən? Hətta özü deyirlər, İmam Səccad deyir, atam deyir ki, Kərbəlanın o mənzillər ki keçirdi, Kərbəlaya gəlib çatırdı, o yolları ki keçirdi, gəldi o yerlərdə deyib bir sözü var idi, onu deyərmiş. O da buymuş, deyərmiş, min həvanit dünya, bu dünyanın alçaqlığına bu yetər ki, ənnə rəsə Yəhya ibn Zəkəriya, Zəkəriya oğlu Yəhya kimi şəxsiyyətin başı kəsildi, uhdiya ilə bəqiyyin min bəqaya bəni İsrail. Çox bağışlayız məni, xanımlardan xüsusilə üzr istəyirəm. Başını kəsdilər Yəhyanın, kəsib kəsəndən sonra bir dənə pozğun bir dənə qadına hədiyə edirlər. Hey bunu deyirdi. Bu dünyanın alçaqlığına bu yetər. Necə onun başını kəsirlər? İmam Hüseynin başını kəsirlər. Necə Yəhyanın başını kəsəndən sonra gəzdirirlər? İmam Hüseyni o cürlə. Necə Yəhyanın başını asırlar bir yerdən? İmam Hüseynin başını o cürlə. Necə Yəhyanın adını Allah qoyub, hədislərə baxın, deyə İmam Hüseynin adını Allah qoyub. Üzür istəyirəm,
iki dənə həm İmam Hüseynin qatili, həm Yəhyanın qatili, çox-çox üzr istəyirəm, zinazadədir. Bəli, ikisində də elədir. Doğrudan da, bu Hüseyn kimdir? Bu Hüseyn kimdir?